mənə yüzül ömür arzulamayın. Payız yarpağı tək qolmasın külək. Gözlərim görsə də ayağım, əlim, əsalı olanda dayansın ürək. Mənə yüzül yaşa deməsin dostlar. Gülüşüm, yedişim, səsim itməsin. Məndən cavan olan, gümrah olanlar. Çiğnimdə dünyadan köçüb getməsin. Mənə yüzün ömür arzulamayın. Bu qədər yaşayan hansı çiçəkdir? Sən yaşda qalmırsa taytuşun, tayın, qurdula qiyamətə qalmaq deməkdir. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək çağlaya bilim. Qapı pəncərəni öz evimdəki, özüm aça bilim, bağlaya bilim. Talim sevgi ilə baxsın üzümə, görsün yat payına şərik deyiləm. Gərək olmayanda özüm özümə, deməli heç yəsə gərək deyiləm. Mənə yüzül ömür arzulamayın. Ləyaqət təmiz ad atıb getməsin. Dünyaya qalacaq malı dünyanın, karvanın lənətə batıb getməsin. Mənə yüzül ömür arzulamayın.